O hadisələrin bir daha təftiş edilməsinə, istintaqdan yayınmağa müvəffəq olmuş xainlərin ifşa edilməsinə, eyni zamanda haqsız olaraq işgəncələrə məruz qalanların dairəsinin daha da dəqiqliklə müəyyənləşdirilməsinə, qurunun oduna yaşların da təsadüfən, yoxsa bilərəkdən yandırılıb-yandırılmadığının üzə çıxarılmasına ehtiyac var. Kanal 13 xəbər verir ki, bu fikirləri millət vəkili Vahid Əhmədov moderator.azad tərtər işi ilə bağlı danışarkən deyib. O bildirib ki, bu hadisələrin aprel döyüşlərindən sonra baş verməsi təsadüf hesab oluna bilməz. Görünən odur ki, əsas niyyət silahlı qüvvələrin onurğa sütununu qırmaq, onun döyüş ruhunu sarsıtmaq və torpaqları güc yolu ilə almaq iqtidarında olduğu həqiqətini ləkələmək olub. Son 4 ildə baş verənlər mediada, sosial şəbəkələrdə eyninə boyuna dartışılanda bəlli oldu ki, həqiqətən də çox ağır cinayət törədilib və bu cinayətin ifşa edilməsi zamanı da çoxsaylı qanun pozuntularına yol verilib. Məhz ötən il ordumuzun müqəddəs missiyasını şərəflə yerinə yetirdikdən sonra təkrar bu hadisələrin qaranlıq məqamlarına işıq salınması təşəbbüsü alqışlanmalıdır və heç şübhəsiz bu, Ali Baş Komandan İlham Əliyevin birbaşa siyasi iradəsindən qaynaqlanır. Görünür, son bir ildə Ermənistanla sərhəddə və Qarabağda baş verən insidentlər, eyni zamanda bizim bilmədiyimiz bəzi narahat edici məqamlar dövlət başçısını qayğılandırıb və o, bu məsələni daha da dərindən araşdırılmasına göstəriş verib. Təbii ki, istintaqın əsas vəzifəsi bu işi araşdırarkən hələ də ordunun içərisində maskalanmağa müvəffəq olmuş 5-ci kolon təmsilçilərinin olub-olmadığını üzə çıxarmaqdır. Çünki indiki həssas dönəmdə bu ölüm-qalım məsələsidir və ordumuzun qüdrətini zəiflətmək niyyəti güdən çoxsaylı məkirli qüvvələrin mövcudluğu kimsəyə sirr deyil. İndidən münəccimlik edərək proqnoz verilməsi həm də istintaqın işinə mane yaratmaq kimi qəbul edilə bilər. Amma mənə elə gəlir ki, bu hadisələr hər tərəfli araşdırılan zaman daha ciddi məqamlar üzə çıxacaq və bir çox başlar gedəcək. Çünki bu cür hadisələr zamanı cəzalandırılanların çevrəsi aşağı rütbəli zabitlərlə məhdudlaşdırılıb və məhz ordu rəhbərliyində bu sahəyə cavabdeh olan generallar nədənsə sudan quru çıxmağa müvəffəq olub. Ona görə də hesab edirəm ki, istintaq cəmiyyətin gözləntilərini doğrulacaq və günahkarlar ifşa ediləcək. Millətin namusu hesab olunan ordumuz xainlərdən təmizlənəcək. Məncə bu, Ali Baş Komandanın da istintaq qarşısında qoyduğu əsas vəzifələrdən biridir deyə millət vəkili sonda əlavə edib.